gələcəkdə hərbçi olacağım və erməniləri torpaqlarımızdan çıxaracağım deyən peşəkar hərbçi Valeh Bədəlov. Xüsusi təyinatlı qüvvələrin baş leytinantı, vətən müharibəsi qəhrəmanı Valeh Bədəlov 10 oktyabr 1990-cı ildə Zaqatala rayonunun Aşağı Tala kəndində anadılıb. Ali təhsilini Azərbaycan dili və ədəbiyyat müəllimliyi ixtisası üzrə başa vuran Valeh 2012-ci ildə müddətli həqiqi hərbi xidmətə çağırılır. 2012-2014-cü illərdə Azərbaycan Silahlı Qüvvələrinin ən saylı hərbi hissəsində leytinant hərbi rütbəsi altında xidmət edir. Vətənə olan xidmətini şərəflə bitirdikdən sonra ixtisası üzrə müəllimliyi deyil, hərbi sahəni seçir. 2015-ci ildən xüsusi təyinatlı qüvvələrin sıralarında xidmət eləməyə başlayır. Peşəkar nişançı aprel döyüşlərində xüsusi şücaəti ilə fərqlənir. 2017-ci ildə Türkiyədə komando kurslarında iştirak edir. Baş leytinant Valeh Bədəlov 2020-ci il sentyabrın 27-sində başlayan Vətən müharibəsi zamanı Murovdağ, Cəbrayıl, Xocavənd və Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə iştirak edir. Hər kəs düşmənin üzərinə geçsin çağırışı eləyən qorxmaz döyüşçü düşməni vahimiyə salır. Onun da iştirakı ilə əlverişli mövqələr ələ keçirilir. Oktyabrın 7-sində Cəbrayıl döyüşləri zamanı qəhrəmancasına şəhid olur. Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsində xüsusi xidmətlərinə və işğal olunmuş ərazilərin azad olunması zamanı düşmənin məhv edilməsi üzrə qarşıya qoyulan döyüş tapşırığını yerinə yetirdiyi zaman göstərdiyi qəhrəmanlıq nümunəsinə görə həmçinin hərbi qulluq vəzifəsini yerinə yetirən zaman İgidliyin və mərdliyin nümayiş etdirilməsinə görə Vətən müharibəsi qəhrəmanı Cəbrayıl, Kəlbəcər, Xocavənd, Qubadlı, Füzulinin azad olunmasına görə medalları ilə təltif edilir. Qarabağ münaqişəsi ilə yaşıd olan Valeh Bədəlov öz missiyasını ləyaqətlə başa vurur. Vətəni seçən qəhrəman əsgər, adın da, əməllərin də zəfər tarixi kimi əbədi yaşayacaq. Ay ver mənə, leytinan, xoş müjdəli bir savaştan, pay ver mənə, leytinan.